Bu dəfə Şəbnəm Əsədovanın qonağıyıq. Ay, salam, mələkim, necəsən? Şəbnəm xanım ilk dəfə evdəkilərə salamda nələri etiraf etdi? Bu niyə bunları alıb? İstəyərdim qardaşım olsun. Müğənninin giləyləndiyi sənət yoldaşları kimlərdi? Bu, biraz həzm eləməmək demək idi. Belə baxanda məndən artıq deyilsən, məndən gözəl deyilsən. Qonaqlı qaralı evdə... Gəl gül də çiçək də özümüz olaq, sən biraz ağıllı, mən biraz dəli. Xanımlar məharətlərini necə göstərdilər? Mətbəx mənim əyləncəmdir, mən hobimdir. Bu bazar, Xəzər TV-də. Görüm düşsə obasına elinə, kündə kəsib qonaq edər xəngələ. İzləməyi unutmayın.